Şəhərlərimiz, qəsəbələrimiz, kəndlərimiz işğaldan azad edilir. Müdafiə Nazirliyi Füzuli və Xocavənd rayonlarının işğaldan azad edilən kəndlərinin video görüntülərini yayıb birlikdə izləyək. Azərbaycanın ayrılmaz parçası olan Qarabağ havası, suyu, təbiəti və gözəlliyi ilə zövqü oxşayan mənəvi olaraq bizi yaşadan məkandır. Qarabağın adı Qara və Bağ sözlərindən əmələ gəlib. Mənası Qara, yəni minerallarla zəngin, bərəkətli bağ torpaq deməkdir. Qarışı əziz olan bu diyarda yetişən bitkilər min dərdə dəva, hər bulağının suyu bir möcüzədir. Dünyanın heç bir yerində yetişməyən bitkilər Aranlı dağlı bu diyarda yetişir. Müdriklərimiz deyir ki, torpağın müqəddəsliyi, gözəlliyi onun yetirdiyi barında bərəkətindədir. Belə torpağın ərsəyə gətirdiyi barın təamı qüvvətli, yararlı olanda ondan dadıb tamsınanlar da güclü, qüvvətli, namuslu, qeyrətli, istedadlı və müdrik olurlar. Belə müdriklər, istedadlar o torpağın şərəf və şöhrətini artırır, başını ucaldır və müqəddəsləşdirir. Hər bölgəsi qəhrəmanlar yetişdirən Azərbaycanın ərənləri, igidlikləri, qorxmazlıqları ilə bugün öz ədalətini bərpa edir, əzəli torpaqlarını qarış-qarış düşməndən azad edir.